Salam əziz qardaş və bacılarımız. Mən Zahur İslam, bu dəfəki layihəm İmam Həsən əleyhissalamın şəhərinə yazılmış gözəl bir ilahidir. Adı Ağa Hüseyn adlanır. Bu ilahidə Kərbəla hadisələrindən bəhs edir. Və bu gözəl ilahinin sözləri Əhlibəyt şairi gözəl qardaşımız Rəşad Nura məxsusdur. Bu gözəl ilahinin ərsəyə gəlməsindən ötürü bütün əziyyəti olmuş kəslərə öz dərin təşəkkürümüzü bildiririk. Allah bizi bu dünya və ahirətdə İmam Hüseyn əleyhissalamdan ayrı salmasın və sonda İmam Hüseyn əleyhissalamın klipini sizlərə təqdim edəcək vaxtımızı bildirəcək. Tezliklə bu klip xidmətinizdə olacaq.